Saat 5-in yarısı. 5-in yarısı. 5-in yarısı balıqçı neyniyər? 5-in yarısı balıqçı neyniyər? Əlbəttə ki, xaşa qulluq eləyər. Pa, pa. Bu balıqçılar altın xoduna baxaq normal. Balıqçılar induslar kimi də kasta. Hindistanlılar kimi kasta. Ha? Evdə bir dəst çaynik qəhvədən var. Ay, normal ailə üzvləri üçün. Bir dəstə burada qəhvədan çaynik var. Ocaq. Məxsusi olaraq ocaq üçün. Bu daha aşağı kasta. Bu evin daha aşağı kastasına aid olan balıqçı ovçuların ləvazimatlarıdır da. Bu gün dekabr ayının 7-sidir. Şükür Allaha ki, şaxtalar başlayıb. Mən soyuğu sevən adamam. Bir es çöldə olub gəlmişəm. İndi təzədən bu soyuğa üzü küləyə gedək, üzü küləyə. Küləyə getmək üçün gərək zaryadka yığasan da öz özünə küləyə getmək olmaz ki. Səhər səhər ki sarımsağın iyi, sirkənin iyinə qarışmadı. Yəni arağım da olmalıdır hələ. Pa. Arağım da olmalıdır hələ. Bir iki də xaşist var, onları da dəvət eləmişəm. İnşallah gələrlər. Vay be.